Sünnətli əkə, Abdurasul, Muxtar əkə, Şükrət əkə, Abdümənnablanı nohaq qəmədi ilə, beayib qəmədi ilə. Biz hükumətdən şu faallarımızı, qoyvarışlarını soruyumuz, tələb qıləmiz. Əgər qoyvar məsələ, açlıq ilan qıləmiz. Açlıq ilan qıləmiz bizə, qanun işləşini xaqlavamız öz bizdən də, qanuni dəvlət buluşunu xaqlavamız. Süt tüzümlü. Qanuniyyətləri, yıxıştırışlarını xaqlavamız. Qanuni, ədalətsiz sözlər üçün, sözlərini ədalətli buluş çəkirəmiz. Mənə, mənə süt qılışdır, güzəlli